Bir neçə gün bundan öncə bahalı avtomobilləri ilə gündəmə gələn Maliyyə Bazarlarına Nəzarət Palatasının keçmiş sədri Rüfət Aslanlı bu dəfə bahalı saatları ilə gündəmə gəlib. Aslanlının sosial şəbəkələrdə və mətbuatda bir neçə fotosu yayılıb. Həmin fotolarda ex-məmurun qolunda müxtəlif markalarda bahalı saatları görmək mümkündür. Rüfət Aslanlının ən bahalı saatinin qiyməti isə 340 min AZN-ə qədər qiyməti olan Torbilon saatıdır. Fəaliyyəti dövründə ən çox tənqid olunan məmurlardan olan ex-palata sədri bu ilin sentyabrında Prezident İlham Əliyevin sərəncamından sonra tutduğu vəzifəsindən azad olunub. Rüfət Aslanlının vəzifəsindən alınmasının əsas səbəbi kimi onun daha çox nəzarət etdiyi bank sektorlarında son illər ağır durumun yaşanmasıdır.